Qeyri-hükumət təşkilatlarının iştirakı ilə piylənmə, artıq bədən çəkisi, qeyri-sağlam qidalanmaya qarşı maarifləndirmə tədbiri keçirilib. Toplantıda sağlam cəmiyyətin həyatında qeyri-hükumət təşkilatlarının rolu istiqamətində müzakirələr aparılıb. Dünyada piylənmə problemi olan şəxs şəkərli diabet, ürək damar xəstəlikləri və qara ciyər sirozu kimi ciddi xəstəliklərdən əziyyət çəkir. Bariatrik və Metabolik Cərrahlar Assosiasiyasının sədri Tariyel Qasımovun sözlərinə görə, bu cür şəxslərdə hər hansı xəstəliyin fəsad verməsi digər insanlardan 20% çoxdur. Piylənmə əsrimizin ən qlobal problemlərindən biridir. Artıq hepatit C və B virusu deyil də, piylənmədən sonraki dövrdə yaranmış qaraciyər fibrozları ilə ciddi şəkildə mübarizə aparmaqda və bunun qarşısını ala bilməməkdədir. Nədən ala bilməməkdədir? Çünki məqsəd hədəfə yönəlik deyil. Biz piylənməni müalicə eləməliyik ki, yanaş gedən xəstəlikləri aradan qalxsın. Sağlam cəmiyyətin formalaşması istiqamətində qeyri-hökumət təşkilatlarının rolundan danışan Milli Qeyri-hökumət Təşkilatı Forumunun İdarə Heyətinin sədri Ramil İskəndərlinin sözlərinə görə, piylənmə artıq bədən çəkisi qeyri-sağlam qidalanmaya qarşı maarifləndirmə tədbiri də məhz bu məqsədə xidmət edir. Qeyri-hökumət təşkilatları cəmiyyətdə qeyri-sağlam qidalanma, piylənmə və digər fəsadlar törədə biləcək mənfi vərdişlərlə bağlı bir maarifləndirmə işi apara bilər və bundan başqa qeyri-hökumət təşkilatları tədqiqatlar, araşdırmalar apara bilər, hansı ki, bugün biz görürük ki, Baliyatik və Metabolik İctimai Birliyinin sədri Tariyel müəllim təqdim etdi və bu kimi qeyri-hökumət təşkilatlarının gələcəkdə aktivliyini artırmaq niyyətindəyik. Bu sahədə təkcə maarifləndirmə tədbirləri deyil, eyni zamanda aksiyalar, idman tədbirlərinin keçirilməsi də planlaşdırılır.